Bugün sizə Sumqayıt şəhəri 10-cu mikrorayonda yerləşən və inşası tamamlanmaq üzrə olan Sumpark yaşayış kompleksinin 2 otaqlı sahəsi 85,7 kvadrat metr olan mənzil planını təqdim edirik. Geniş dəhlizi olan mənzilin sol küncündə sanitar qovşaq var. Tam mərkəzdə yerləşən mətbəxin sahəsi 12,69 kvadrat metrdir. Mətbəxin sol tərəfində qonaq otağı, sağ tərəfində isə yataq otağı var. Eyvana çıxış isə mətbəxdəndir. Əgər siz də keyfiyyətli mənzillərə sahib olmaq istəyirsinizsə, Sumqayıt şəhərində yerləşən satış ofisimizə yaxınlaşa və ya əlaqə nömrəmizə zəng edə bilərsiniz. Ünvan Sumqayıt şəhəri, Üzeyir Hacıbəyli küçəsi 5, telefon 050 345 0044.